من همیشه فخر etmişم. Bugün de fخر ederim ki من آذربایجانلیم. Hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları, əziz soydaşlarımız. Hamınızı ürəkdən salamlayırıq. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması efirdədir. Bilirik, yarışmamızın daimi izləyiciləri hal-hazırda ekran qarşısındadırlar və iştirakçılarımızla bərabər bizimlə yarışmağa hazırdırlar. Əziz tamaşaçılarımız, biraz səbirli olun, qısa müddətdən sonra Azərbaycanı tanıyaq və tanıdaq devizimizə sadiq qalaraq vətən haqqında maraqlı faktları birlikdə paylaşacaq. İndi isə bugünkü iştirakçılarımızla tanış olmaq zamanında beləliklə tanışlıq. Altay Musayev. Taci Cabbarlı. Kanan Həmidli. Talih Kazımov. Rövşanə Hüseynova. İlham Qurbanov. Aydın Ağaverdiyev. Kəyyam Ölkəliyev. Şəhanə Vəliyeva. Və Seymur Yusifov. Əziz tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildiririk. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və təbii ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. İndi isə əziz iştirakçılarımız, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bizim Milli Bilik yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab verəcək. Düzgün cavab verilsə iştirakçı oyun turumuza keçir. Oyun turumuzda isə 5 mövzumuz var.
dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. Zaldan 2 dəfə kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. 9 suala müvəffəqiyyətlə cavab verirsəz, final turumuza keçirsiniz. Final turumuzun qaydaları isə seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Əziz gənclər, hal-hazırda iştirakçılarımıza izah etdiyim qaydaları siz də yadınızda saxlayın və hal-hazırda monitorda gördüyünüz elektron ünvanına daxil olun, qeydiyyatdan keçin, seçim turumuza qatılın və Milli Bilik yarışmamızın iştirakçısına çevirin. Şərtlər aydındırsa, əziz iştirakçılar, gəlin keçək seçim turumuzun sualına. Sual. Bu rayonun adının mənası farsçadan tərcümədə sarı su kimi də izah edilir. Tarixə mətbuatımızın yaradıcısı 1906-cı ildə keçirilən 1-ci müəllimlər qurultayının təşkilatçısı və sədri kimi daxil olmuş Həsən bəy Məlikovun anadan olduğu yer olan bu inzibati rayon hansıdır? Vaxt getdi. İlham Qurbanov, buyurun İlham. Zərdab rayonu. Bəli, bu Zərdab rayonudur, düzdür. Beləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı İlham Qurbanovdur. İlham, buyurun. İlham, xoş gördük. Xoş gördük. Salam verir sizi. Necəsiz? Yaxşı. Yaxşı olasınız. Sizə uğurlar arzulayırıq və gəlin sizlə tanış olaq. Buyurun. Mən Qurbanov İlham, 2001-ci ildə Gəncə şəhərində anadan olmuşam. 2007-ci ildə Gəncə şəhər 5 sali tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. 2018-ci ildə Kəlbəcər rayon 55 sali tam orta məktəbin məzunu olmuşam. Dövlət İmtihan Mərkəzinin keçirdiyi 1-ci qəbulda 608 bal toplamışam. Hal-hazırda Prezident yanında Dövlət İdarəsi Akademiyasının Beynəlxalq Münasibətlər Fakültəsində təhsilimi davam etdirirəm. Nəsə əlavələr var? Nəsə? Boş vaxtlarımda ən çox futbol oynamağı və futbola baxmağı sevirəm və yeni məlumatlar əldə etməyi sevirəm. İlham, oyun turumuzun qaydaları yadınızdadır. Yəqin ki, gəlin keçək mövzu seçiminə. Buyurun. Coğrafiya. Coğrafiya. İlham coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qərbi Sibir, Qazaxıstan və Rusiyanın Avropa hissəsində formalaşan bu hava kütləsi qış aylarında Azərbaycana daxil olduqda havanın temperaturu aşağı düşür, yağıntıların miqdarı artır. Sözü gedən hava kütləsi hansıdır? Vaxt getsin. Bən. Vaxt getdi. Hava kütləsinin harada formalaşmasını... Ona diqqət yetirin. Qərbi Sibir, Qazaxıstan və Rusiyanın Avropa hissəsi. Vaxt bitdi. Dəqiq bilmirəm. Dəqiq bilmirsiniz. Deməli, sizin iki köməyiniz var. Köməkdən istifadə edəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Bilən varsa... Continental dolu. Cəfərov İlqar, mənim fikrimcə bu sualın cavabı mülayim ova kütlələr. Necə? Mülayim, mülayim. İlqar, mülayim... Hava kütləsi dedi. Siz də nəsə deyirdiniz, sizin nəsə bir variantınız var idi? Continental. Aha. Bilər. Və bu hava kütləsi hansıdır? Continental. İlqar mülayim dedi. Siz continental dediniz. Yox, mülayim continental. Mülayim continental. Bəli. Bəli, bu mülayim continental hava kütləsidir. Növbəti sual. Bu fiziki coğrafi rayon Kiçik Qafqaz vilayətinin şimal-qərb hissəsini əhatə edir. Şimalda Gəncə Qazax düzü, cənubda Şağdağ və Murovdağ silsilələrinin su ayrıcısı ilə sərhədlənir. Bu fiziki coğrafi rayon hansıdır? Vaxt getdi. Asan sualdır. Gəncə Qazax fizik coğrafi rayonu. Gəncə fizik coğrafi rayonu. Fiziki coğrafi rayonu. Necə? Gəncə fizik coğrafi rayonu.
Gəncə Fiziki Coğrafi Rayonu. Bəli, bu Gəncə Fiziki Coğrafi Rayonudur, düzmü? Və üçüncü sual. Bakı, Gəncə, Sumqayıt. Bu şəhərləri müvafiq olaraq böyükdən kiçiyə doğru ölkənin kimya sənayesinin mərkəzləri olaraq sıralayın. Vaxt getdi. Belə bir maraqlı sual. Yəni, hər üç sualdır, hər üç şəhər sualın cavabıdır. Amma onları sıralamaqsınız. Kimya sənayesinin mərkəzləri olaraq sıralamaq lazımdır. Buyurun. Sumqayıt, Bakı, Gəncə. Qəbul etdim. Düzdür cavabınız. Coğrafiya mövzusu bitdi və mövzunu dəyişməliyik. Buyurun. Dil və ədəbiyyat. İlham dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bisavad və savadsız, baməzə və məzəli və bu kimi sözlər hansı səbəbdən sinonim hesab olunmurlar? Vaxt geçsin. Vaxt geçməsin, köşələr eyni olduğu üçün. Düzdür. Nazim, Gülay, Fazil. Sadalanan adlardan hansı ahəng qanununa tabi olmayan milli addır? Geçsin vaxt. Bəli. Vaxt getdi. Vaxt bitdi. İlham, buyurun cavabınız. Mənim fikrimcə Gülay. Gülay. Fikriniz tamamilə doğrudur. Gülay. Növbəti sual. Ədəbiyyatdan aranız yaxşıdır? Yaxşı deyil. Yaxşı deyil. Belə də yaxşı. Onda sizin üçün ədəbiyyat sualı. Mətlə beyti, səndən İraq ey sənəm, Şam-ı səhər yanaram, vəslini arzularam, dəxi betər yanaram olan Yanaram qəzəlinin müəllifi hansı orta dövr Azərbaycan ədəbiyyatının nümayəndəsidir? Vaxt getdi. Vaxt bitdi. Buyurun. Məhəmməd Füzuli və İmadəddin Nəsimin arasında qalmışam. Daha sonra Məhəmməd Füzuli fikirləşirəm, amma dəqiq bilmirəm. Onda? Auditoriyadan. Necə? Auditoriyadan kömək. Auditoriyadan kömək. Kim kömək eləsin sizə? Özünüzü seçə bilərsiniz. Qurban Qurbanov. Qurban. Buyurun. Qurban Qurbanov, Bakı Dövlət Üniversiteti Tarix Fakültəsi 1-ci kurs tələbəsiyəm. Mənim fikrimcə Yanaram qəzəli İmadəddin Nəsiminkidir. Qurbanın fikrincə İmadəddin Nəsimidir. Bəli, razıyam. Razısınız? Bəli. Qurban sizin qardaşınızdır deyəsən. Bəli. Bənziyirsiniz bir-birinizə. Qardaşınıza təşəkkür eləmək lazımdır. Çünki bu İmadəddin Nəsimidir, bəli. Dil və ədəbiyyat da bitdi və üçüncü mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. İlham tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Dehqan, Patrik, Xostak. Sadalanlardan hansı erkən feodalizm dövründə iri feodallara verilən ad idi? Vaxt getdi. Çətin sual olmamalıdır. Patrik. Patrik. Düzdür cavabınız. Onu da xatırladım ki, köməkləriniz yoxdur. Bəli. Və növbəti sual.
tarixə Şiraz qonaqlığı adı altında düşmüş hadisə Kərim xan Zəndin hansı Azərbaycan xanı üzərində qələbəsinin qeydi idi? Vaxt getdi. Düşmüş bir hadisə. Şirincə, bəli. Urmiya xanı Fətəlxan Əfşar. Fikriniz tamamilə doğrudur. İlham, biz gəlib çatdıq 9-cu suala. Bu suala düzgün cavab versəz, finala keçirsiniz. Sual belədir. 1392-ci ildə Qara Qoyunlular siyasi mərkəz Vanı itirdikdən sonra Qara Yusif Əmir Teymura qarşı kimlə ittifaqa girdi? Və 1394-cü ildə Bağdad yaxınlığındakı döyüşdə məğlub oldu. Vaxt getdi. Ehtiyac varsa, ehtiyac yoxsa? Şirimcə Cəlari Sultanı Sultan Əhməd. Cəlari Sultan Əhməd deyirsiniz. Bəli. İlham, bu cavab sizi finala apardı. Təbrik edirəm. Siz finaldasınız İlham, təbrik edirəm. Final turumuzda uğurlar arzulayıram sizə. Sağ. Biz isə əziz tamaşaçılar keçirik növbəti seçim turumuza. Sual belədir. Qazaxdan 12 kilometr aralıda yerləşən bu rayon 1939-cu ildə təşkil edilmişdi. 39-cu ildə. 1959-1990-cı illərdə Qazax rayonunun tərkibində olmuşdu. Xalq arasında adının mənası Oğuz təpəsi, Oğuz tayfası kimi mənalandırılan bu rayon Bakıdan 460 kilometr məsafədə yerləşir. Ərazisində Ceyrançöl düzənliyinin yerləşdiyi bu inzibati rayon hansıdır? Vaxt getdi. Altay Musayev, buyurun Altay. Mən fikrincə bu Axstafa rayonu. Bəli, bu Axstafa rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Altay Musayevdir. Altay, buyurun. Altay, salamlayırıq sizi. Çox sağ olun. Necəsiz? Yaxşıyıq, siz necəsiz? Biz də yaxşıyıq. Həyəcanınız var? Biraz. Biraz. Biraz olanda təbiidir. Doğmadır. Sizə uğurlar arzulayırıq və təqdimatdan başlayıq. Buyurun. Mən Musayev Altay. 2001-ci ildə Bakı şəhərində anadan oldum. 2007-ci ildə 47 nömrəli tam orta sayılı məktəbə daxil oldum və 2018-ci ildə isə qəbul imtihanda 645 bal toplayaraq Azərbaycan Respublikası Prezident yanında Dövlət İdarəsi Akademiyasının Beynəlxalq Münasibətlər Fakültəsinə daxil oldum. Hal-hazırda birinci kurs tələbəsiyəm. Sonra maraqlardan biraz bəhs edeyim. Yəni, ixtisasımla bağlı olaraq daha çox siyasi məqalələrlə məşğulam və tarixlə, tarix, fəlsəfə və bəzi siyasi mütəfəkkirlərin əsərlərindən daha çox maraqlanıram. Dünyanın hansı regionu daha çox maraqlıdır sizin üçün? Təbii ki, Avropa regionu, Qərbi Avropa daha çox. Qərbi Avropa. Bəli, sizin üçün təbii İnşa səviyyəsinə görə, təbii ki, daha çox əksəriyyət bu regionu seçir. Aydındır, aydındır. Sizə uğurlar, biz oyun turundayıq və gəlin keçək mövzu seçimimizə. Buyurun. Coğrafiya fəni. Coğrafiya. Altay coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Altay, 4-cü dövr vulkanlarının püskürməsindən əmələ gəlmiş vulkan külləri və lavalar Respublikamızın hansı coğrafi ərazisində geniş yayılmışdır? Vaxt getməsin, mən fikrimcə bu Qarabağ vulkanik yaylasıdır. Qarabağ vulkanik yaylası fikriniz tamamilə doğrudur. Növbəti sual. Kiçik Qafqazın bütün dağ ətəyi və alçaq dağlığını, Alazan Əyriçay vadisini, Acınoğur öndağlığını, Böyük Qafqazın canub-şərq hissələrini əhatə edən mülayim isti iqlimin bu tipində yağıntılar əsasən yazın axırı və
payızla düşür. Sadalananlar hansı iqlim tipinə aiddir? Vaxt kesin. Vaxt getdi. Mülayim isti iqlimin bu tipi. Cavabın bir hissəsi sualın içində var. Mülayim isti iqlim, indi onun hansı tipi? Biraz dəqiqləşdirmək istəyirəm. Əslində... Dəqiqləşdirin, dəqiqləşdirin. Daha çox besləyəm, qışı quraq keçən mülayim isti tipidir. Hı-hı, hı-hı. Biraz qabul olur. Eləyim cavabınızı, bu versiyanızı cavab kimi qabul eləyim? Bəli eləyin. Etdim. Deməli cavabınız? Qışı quraq keçən mülayim isti. Daha çox o hissəni əhatə eləyir. Tamamilə doğrudur. Və üçüncü sual, coğrafiyadan üçüncü sual. Respublikamızda istehsal edilən tütünün 4-də 3 hissəsi, fındığın və şabalıdın 90%-i, taxılın isə 5-də 1 hissəsi bu iqtisadi coğrafi rayonun payına düşür. Qədimliyi və ənənəviliyi ilə seçilən bu iqtisadi coğrafi rayon hansıdır? Vaxt getsin. Vaxt getdi. Ha, mənim fikrimcə bu Şəki Zaqatala İqtisadi Coğrafi Rayonu. Şəki Zaqatala İqtisadi Coğrafi Rayonu deyirsiniz, sizin fikriniz tamamilə doğrudur. Şəki Zaqatala. Beləliklə 6 ay coğrafiyada bitdi və mövzunu dəyişməliyik. Növbəti mövzu tarix və etnografiya. Tarix və etnografiya olsun. 6 ay tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 6 ay. Hülakü xanı Qazan xanın dövründə ona verən iqtanı satan iqtadarı hansı cəza gözləyirdi? Vaxt keçsin. Vaxt getdi. Biraz qırbəs oldu. Maraqlı sualdır, eləmi? Maraqlı sualdır. Normalda hər hansısa bir xanın yəni, verdiyi qanunlara qarşı çıxmaq ölüm cəzası nəticələnir. Onda böyük ehtimal ölüm cəzası olabilir. Böyük ehtimala görə, yəni ölüm cəzası. Qəbul edim cavabınızı? Bəli. Qəbul etdim. 6 ay. Əgər bir torpağı xan özü verirsə bağışlayırsa və bu torpağı iqtadar satırsa, bunu satmaq qətiyyən olmaz əslində və bu cəza ölüm cəzası idi, bəli, düzdür. Əgər o torpaq ona lazım deyilsə, onu qaytarmaq olar. Amma satmaq qətiyyən olmazdı. Çünki fərmana qarşı çıxır. Əlbəttə, əlbəttə. Növbəti sual. 1387-ci ildə Əmir Teymur Qızıl Ordu xanı Toxtamış üzərində qələbə qazandıqdan sonra Azərbaycanın idarəsini kimə tapışırdı? Aha. Vaxt getdi. Getdi, getdi. Bilirsinizsə, vaxtı dayandıra bilərik. Bəli, vaxtı dayandırsın. Dayandıraq? Bəli. Dayandıraq. Onun oğlu Miranşah. Miranşah. Bəli. Tamamilə doğrudur, Miranşah. Mənimlə Miranşah idarə edir. Və yəni dövr Münaşah idarə edir Azərbaycanın. Bəli, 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 düzdür. Tarix və etnografiyanın üçüncü sualı belədir. Bizim eramızdan əvvəl 38-ci ildə Parfiyanı məğlub etdikdən sonra Roma sərkərdəsi Antoni hansı Atropatena şəhərini mühasirəyə almış və ala bilməyib geri çəkilmişdi? Vaxt keçsin. Vaxt getdi. Bilməyinə bilirsiniz. Bəli, sadəcə
üstündən bir il keçib. Yəni o dövrdən məlumatınız var. Deməli hansı variant? İki versiya var. Dediyim kimi Fransa şəhəri və Fransa şəhəri. İki Azərbaycan Fransa və Fransa. Bu iki şəhər ən böyük Fransa və Fransa. Fransa. Bu iki şəhər Atropatənin böyük şəhərlər sayılır. Düzdür? Bəli, bu ikisindən birinə hücum edib, lakin ola bilsin bir il keçib deyə tam dəqiq bilmirəm. Yenə də olsun. Risk deyir, istəyirik yine. Dəqiqləşdirmək üçün tamaşaçılardan... Sizin hələ bir mövzunuz var, qarşıda sizi üç sual gözləyir. Ha, onu da nəzərə alsaq. Onu da nəzərə almaq lazımdır, bəli. Kömək istəyirsinizsə, bəli. Kömək götürüm. Mən sizə təzi göstərmiş kimi olmayım. 38-ci ildə. 89 sayılı Ağlam Közçün tam orta məktəbim. Mənim Emir Bacadır, mənim fikrimcə bu Fransa şəhəridir. Fransa şəhəri. Bəli, Fransa, qəbul edilir. Qəbul edirsiniz. 6 ay. Köməyinizi naxaq yerə istifadə elədiniz. Çünki bir cavabınızı özü də bilirdiniz. Bəli, bu Fransa şəhəridir. Fransa şəhəri. Fransa, düzdür. Gərək risk edək. Dəqiqləşdirmək üçün. Tarix və etnografiya bitdi. Və qarşıda sizi bir mövzu və üç sual gözləyir. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. 6 ay dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Qeyri-müəyyən əvəzliklər barəsində qeyd olunan xüsusiyyətlərdən biri doğrudur. Deməli, bu xüsusiyyətlər hansılardır? Mənsubiyyətə görə dəyişmir. Kimi isə və nə isə əvəzlikləri nə hallanır, nə də cəmlənir və ismi xəbər olunur. Hansı doğrudur? Hansı doğrudur, bəli. Vaxt geçsin. Bəli. Vaxt getdi. Üç versiya var səhv demirəmsə, üç versiyadan bir seçməliyəm. Biri mənsubiyyətə görə dəyişmir, o biri deməli, ikincisi söhbət qeyri-müəyyən əvəzliklərdən gedir. Kim isə və nə isə əvəzi, nə halları, nə də cəmlənir? Cavabınız düzdür. Növbəti sual. Tələffüz olunarkən dil tərpənməz neytral halda qaldığı üçün bu saitin qalın qarşılığı yoxdur. Söhbət hansı saytdan gedir? Vaxt getsin. Vaxt getdi. Buyurun. Dil tərpənmir. Yəni... Tərpənməz neytral halda qaldığı üçün bu saytın qalın qarşılığı yoxdur. Hansı saytdir bu? Köməyiniz də var əslində. Xeyr, deyəcəm özüm. Sizcə hansı saytdan söhbət gedə bilər, əgər qalın qarşılığı yoxdursa? Məsələn, biz götürsək incə saytlərdən, məsələn, iynin, bəli, qalın qarşılığı var, ı. Önüm var O, önüm var U. Qalır iki, A və E, daha doğrusu Ə və E incə saatləri. Ümumiyyətlə, düşünürəm ki, A, Ə olduğu halda E neytral incə saat. Neytral qalır. Bəli. Qəbul edirəm cavabınızı. Bəli. Düzgün təhlil elədiniz bütün saatləri və söhbət E saatindən gedir. İncə saytından gedir. Onun qalın qarşılığı yoxdur, düzdür. Fonetika bölməsini necə oxumuşdunuz? Yaxşı oxumuşdunuz, ola bilsin ki, onlarda biraz həyəcan var və... Həyəcanlanmayın. Xayiş edirəm, həyəcanlanmayın. 9-cu suala gəlib çatmışıq. 9-cu sual. Şair Həbibi Ağqoyunlu Dövlət Sarayında, sahib Təbrizi isə Səfəvi Dövlət Sarayında bu vəzifədə çalışmışlar. Söhbət hansı vəzifədən gedir? Vaxt getdi.
bilirəm, deyəcəksiniz ki, 3-cü qrup hazırlaşmışam, 2-ci qrup hazırlaşmışam. Abi, siz özünüzdə mənətiklə falan. Bəli. Şair Həbibi Ağqoyunlu Dövlət Sarayında, Sahib Təbrizi isə Səfəvi Dövlət Sarayında bu vəzifədə çalışmışlar. Söhbət hansı vəzifədən gedir? Zaldan kömək. Zaldan kömək. Hürmətli auditoriya. Mən Həsənli Əli bəy, Bakı Dövlət Universiteti Hüquqşünaslıq Fakültəsi, 1-ci kurs. Mənim fikrimcə bu Məlikə Şüaradır. Əli bəy dedi ki, bu Məlikə Şüaradır. Bəli, xalam oğluma güvənirəm. Qəbul edirəm. Güvənirsiniz, qəbul edirsiniz və təşəkkürünüzü bildirməlisiniz. Təbii ki. Çünki siz finaldasınız. Bəli, bu Məlikə Şüaradır, düzdür. Təşəkkür edirik sizə. Altay, siz finaldasınız. Təbrik edirəm və final turumuzda sizə uğurlar arzulayıram. Çox sağ olun. Və biz keçirik növbəti seçim turumuza. Bu rayonun Yuxarı Çardaqlar kəndində Qafqaz Albaniyası dövrünə aid qədim Pəriqala qalası yerləşir. Pəriqala qalası. Sözü gedən rayon hansıdır? Vaxt getdi. Şəhanə Vəliyeva, buyurun xanım. Mənim fikrimcə bu Zaqatala rayonudur. Bəli, bu Zaqatala rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Şəhanə Vəliyevadır. Buyurun. Şəhanə xanım, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və buyurun, özünüzü təqdim edin. Mən Vəliyeva Şəhanə, Tovz rayonunun Çeşmə kəndindən olmuşam. Həmin kətdə 11-ci sinifə qutarmışam. Daha sonra qəbul imtihanında iştirak edərək Qəlbi Kasp Universitetinin Turizm və Otelçilik Fakültəsinə daxil olmuşam. Hal-hazırda 2-ci kurs tələbəsiyim. Maraqlarım daha çox turizm fakültəsində oxuduğum üçün ölkələr haqqında maraqlı məlumatlar toplamaq, bir də turizm bölgələri haqqında öyrənməkdir, bir də intellektual yarışlara baxmaq. Oyun turundayıq, gəlin keçin mövzu seçiminə. Buyurun. Coğrafiya. Coğrafiya. Şahanə coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sadalanan fiziki coğrafi rayonlardan hansı Kiçik Qafqaz vilayətinin ərazisində deyil? Vulkanik yayla, Ceyrançöl Acınoxur və Gəncə. Vaxt geçsin. Kesin. Vaxt getdi. Vaxt saxlayabilərim. Saxlaya bilərik, bəli, bəli. Saxlayaq. Ceyrançöl Acınoxur. Ceyrançöl Acınoxur fiziki coğrafi rayonu. Düzdür. Növbəti sual. Yaşayış məntəqələri, yollar, sənaye obyektləri, su anbarları, əkin sahələri, bağlar və bu kimi insan fəaliyyəti ilə əlaqədar olan landşaftlar necə adlanır? Antropogen landşaftlar. Tamamilə doğrudur. Və üçüncü sual. Böyük Qafqaz coğrafi rayonunun ərazisində 3 respublika tabiəli şəhər var. Əhalisinin sayına görə, çoxdan aza doğru onları sıralayın. Vaxt getsin. Vaxt getdi. Azərbaycanın ən böyük şəhərlərindən bu şəhərlər, bu üç şəhər, Üç şəhərinin adını çəkməlisiniz. Böyükdən kiçiyə doğru. Bakı, Sumqayıt, Şəki. Bakı, Sumqayıt, Şəki. Düzdür. Coğrafiya bitdi və biz keçirik növbəti mövzumuza. Buyurun, seçə bilərsiniz. Tarix və etnografiya. Tarix və etnografiya. Şahanə tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix və etnografiyadan sual. Eldənizlər dövləti dönəmində bu şəhər Dərbənddən sonra ikinci əsas liman şəhəri sayılırdı və mühüm strateji mövqeyi ilə seçilirdi. Sözü gedən şəhər hansı idi? Geçsin vaxt. Bən. Vaxt geçsin.
Vaxt bitdi. Bakı şəhəri. Bakı şəhəri. Qəbul edim cavabınızı? Bəli. Qəbul etdim. Niyə belə inamsız? İnamlı deyin. Bakı şəhəri. Bəli, bu Bakı şəhəridir, düzdür. Növbəti sual. Bu xan 1747-1769-cu illərdə hakimiyyətdə olmuş və Naxçıvan xanlığının əsasını qoymuşdu. Sözü gedən Naxçıvan xanı kimdir? Vaxt getdi. Vaxt bitdi və... Köməkdən istifadə edin. Köməkdən istifadə etmək istəyirsiniz və sizə kömək etməyə hazır olan... Buyurun, buyurun, buyurun. Mən Səfərova Sevda, Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsinin ikinci kurs tələbəsi cavab Heydər Quluxan Kəngərli. Heydər Quluxan. Heydər Quluxan. Beləliklə... Cavabı qəbul edirəm. Qəbul edirsiniz. Düz eləyirsiniz. Bəli, bu Heydər Quluxandır, düzdür. Təşəkkür. Elə də çətin sual deyildi məncə. Amma bir köməniz getdi və növbəti sual. Birinci Şah Abbas dövlətin maliyyə vəziyyətini yaxşılaşdırmaq üçün vəzifələrə təyin edilən şəxslərdən xəzinəyə hansı adlı xüsusi məbləğin ödənilməsini tələb etdi? Vaxt getdi. Bu söz ilə həmin mənada indi də işlənilir. Vaxt bitdi. Variantınız var? Xeyr. Amma bir köməyiniz var. Köməkdən istifadə edin. Yəni, variantınız yoxdursa, siz başqa variantınız yoxdur. Yəni, siz kömək götürməlisiniz. Kömək eləyən var, siz köməyə görə müraciət elədirsə auditoriyamıza. Buyurun. Əsədov Məhərrəm, Azərbaycan Respublikası İdarəçi Akademiyası, Prezidentin adı İdarəçi Akademiyası. Mənim versiyam zəkatdır. Nə deyirsiniz? Qəbul eləyim, amma olsun. Olsun. Qəbul eləyim, amma olsun. Qəbul eləyim cavabınızı. Bən. Qəbul etdim. Bir cavabı qəbul eləyəndə bir düşünmək lazımdır. Səhvdir, düzdür. Dövlətin maliyyə vəziyyətini yaxşılaşdırmaq üçün vəzifələrə təyin edilən şəxslərdən söhbət gedir. Vəzifəli şəxslər xəzinəyə peşkəş verirdilər. Peşkəş. Təəssüf. Çox təəssüf, Şahinə xanım. Biz sizə uğurlar arzulayırıq. Üzülməyin və əziz tamaşaçılar, keçirik növbəti seçim turumuza. Simvollarından biri göyərçin olan şəhərimiz hansıdır? Vaxt getdi. Seymur Yusifov. Seymur, buyurun. Sumqayıt. Təbii ki, bu Sumqayıtdır. Düzdür. Və növbəti iştirakçımız Seymur Yusifovdur. Buyurun. Seymur, salamlayırıq sizi. Salam. Uğurlar arzulayırıq. Salam. Və təqdimatdan başlayaq. Buyurun. Mən Yusuf Seymur. 2009-cu ildə 47 növməli məktəbin birinci sinifə daxil olmuşam. Hal-hazırda 10-cu sinifdə oxuyuram. Maraqlarım bədii filmlər izləmək və elm-fantastik janrda kitablar oxumaq. Fantastik janrda kitab oxumaqdır. Hansı yazıçıların? Cass Morgan və İsaq Asimovun yeni kitablarını oxumağa çalışıram. Aydındır. Siz 10-cu sinifdə oxuyursunuz. Gələcək planlarınız turizm sahəsində fəaliyyət başlamaq. Uğurlar sizə, Seymur. Və keçək mövzu seçiminə 5 mövzumuz var. Buyurun. Coğrafiya. Coğrafiya. Seymur coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu su kanalı Mingəçevir su anbarından Bəhramtəpə su qovşağına qədər uzanır. Sözü gedən su kanalı hansıdır?
Vaxt keçsin. Vaxt getdi. Buyurun Seymur. Versiyam yoxdu. Önce köməkdən istifadə edin. Versiyanız yoxdu. Köməkdən istifadə eləmək istəyirsiniz. Müraciət eləyə auditoriyamıza. Təbii ki, haqqınızdır. Kim? Rəşad Zabbarı, Prezident yanında Dövlətlər Arası Akademiyası 1-ci kurs. Mənim fikrimcə bu Yuxarı Qarabağ kanalıdır. Yuxarı Qarabağ kanalı. Yuxarı Qarabağ kanalı. Belə bir versiya səsləndi. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli, bu Yuxarı Qarabağ kanalıdır. Düzdür. Təşəkkür. Növbəti sual. Böyük Qafqazın cənub şərqində yerləşən bu alçaqdağlıq kəskin parçalanmış formadadır. Söhbət hansı alçaqdağlıqdan gedir? Vaxt getdi. Buyurun Seymur. Qobustan alçaq dağlığı. Qobustan alçaq dağlığı deyirsiniz və bu tamamilə doğru cavabdır. Üçüncü sual. Respublikamızda ən böyük elektrik stansiyaları bu iqtisadi coğrafi rayonun ərazisindədir. Belə ki, ölkədə istehsal olunan elektrik enerjisinin 60%-nə qədəri buradan alınır. Bəs edilən bu iqtisadi coğrafi rayon hansıdır? Vaxt getdi. Seymur, buyurun, vaxt bitdi. Kömək istifadə etmək istəyirəm. Kömək istəyirsiniz. Kömək istəyir iştirakçımız kim? Hüseyin Vasif, Bakı Mühəndisliyi Universiteti. Mənim fikrimcə bu Aran İqtisadi rayonudur. Asifin fikrincə bu Aran İqtisadi coğrafi rayonudur. Qəbul edirəm. Qəbul edirsiniz. Ən böyük elektrik stansiyalar yerləşir Aran ya da Kür Araz İqtisadi coğrafi rayonun ərazisində. Düzdür. Coğrafiya bitdi və növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Seymur tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Aza, Astiaq, Ullusunu. Adı çəkilənlərdən hansı Midiya hökumdarı olmuşdu? Vaxt getdi. Aza Astiaq ulusunun. Buyurun cavabınız. Astiaq. Astiaq. Düzdür. Növbəti sual. Səfəvilər dövlətində Şah sülaləsinə məxsus olan və gəlirləri Şah sarayının saxlanmasına sərf edilən torpaqlar necə adlanırdı? Vaxt getdi. Buyurun, bu torpaqlar necə adlanırdı? Əslində, cavab variantım yoxdur, dəqiq. Ancaq versiyanız var bəlkə. Cavabınız? Divan. Divan torpaqları. Divan torpaqları. Köməyiniz də yoxdur, ona görə təklif eləmirəm. Divan. Bəli. Qəbul edirəm cavabınızı? Edim. Etdim. Seymur, bu torpaqlar xassə adlanırdı. Xassə. Təəssüf.
Çox təəssüf, üzr min sizə uğurlar arzulayırıq və biz keçirik növbəti seçim turumuza. Sual belədir. Azərbaycanın hansı bölgəsində Azərbaycan adlı kənd var? Vaxt getdi. Xəyyam Ölkəliyev, Xəyyam buyurun. Bu Lerik rayonudur. Lerik rayonu. Düzdür cavabınız. Bu Lerikdir. Və yarışmamızın növbəti iştirakçısı Xəyyam Ölkəliyevdir. Buyurun. Xəyyam, salamlayırıq sizi. Uğurlar arzulayırıq. Çox sağ olun. Və təqdimatdan başlayaq. Buyurun. Mən Ölkəliyev Xəyyam 2000-ci ildə Balakən rayonunun Qatıx kəndində anadan olmuşam. 2007-ci ildə Balakən rayonunun Qatıx kənd 1 saylı tam orta məktəbində daxil olmuşam. 2018-ci ildə Zaqatala rayon Zərif Əliyev adına texniki fənlər təmalü yüksəyi bitirmişəm. Hal-hazırda Bakı Dövlət Universitetinin Sosial İlmlər və Psixologiya Fakültəsinin Sosiologiya ixtisası üzrə təhsilimi davam etdirirəm. Sosiolog olacaqsınız deməli. Yəni, gələcəkdə siz sosiologiya ilə məşğul olmağa planlaşdırırsınız, eləmə? Lap yaxşı. Sizə uğurlar və mövzu seçimi. Tarix və etnografiya. Tarix və etnografiya. Xəyyam tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir, Xəyyam. 1796-cı ilin əvvəlində Rusiya itirilmiş nüfuzunu bərpa etmək üçün hansı Rus sərkərdəsinin başçılığı ilə Azərbaycanın şimal torpaqlarına yürüş təşkil etdi? Geçsin vaxt? Bəli. Vaxt getdi. Buyurun. Köməkdən istifadə edək. İstifadə edək. Buyurun. Məmmədov Mirrəsul, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilər Akademiyası Beynəlxalq Münasibətlər 1-ci kurs tələbəsi. Mənim fikrimcə bu Zubovdur, General Zubov. Bəli, qəbul edirəm. Zubov. Belə bir variant versiya söylənildi. Zubov, razılaşırsınız. Bəli. Və bu General Zubov idi. Təşəkkür, düzdür. Növbəti sual. Qazan xanın dövründə Qarabağ, Muğan, Aran və Şəki baş vəzir Fəzlullah Rəşidəddinin oğlu olan bu şəxs tərəfindən idarə olunurdu. Söhbət kimdən gedir? Vaxt getsin. Vaxt getdi. Var cavabınız? Versiyanız yoxdur. Versiyanız yoxdur, amma köməyiniz var. İstifadə edirəm. İstifadə edək. Qurban Qurbanov, Başdövlət Universiteti Tarix Fakültəsi 1-ci kurs. Mənim fikrimcə bu Cəlaldır. Qurbanın fikrincə bu Cəlaldır. Cəlal. Versiyam olmadığına görə qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul edirik. Qurbana təşəkkürlər. Bu, həqiqətən də Cəlal idi. Düzdür. Və üçüncü sual. Bu Lənkəran xanını Qara xan ləqəbi ilə də tanırdılar. 1747-1786-cı illərdə hakimiyyətdə olan bu Lənkəran xanı hansıdır? Vaxt getməsin, bu Cəmaləddin Mirzəcə. Cəmaləddin? Mirzə. Mirzə bəy. Düzdür. Tarix və etnografiya bitdi və mövzunu dəyişməliyik. Coğrafiya. Coğrafiya. Xəyyam coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Xəyyam, Böyük Qafqazın Cənub yamacı, Şimal Şərq yamacı, Qobustan, Abşeron kimi iri geomorfoloji sahələr bu tektonik zonaya aiddir. Sözü gedən bu tektonik zona hansıdır? Vaxt getməsin, bu Böyük Qafqaz qalxması. Böyük Qafqaz tektonik qalxması. Düzdür cavabdır. Növbəti sual. Abşeron Qobustan ərazisindən axan çaylar əsasən bu yolla qidalanırlar.
Bu çaylar isti və quraq dövrdə quruyur. Bir saat çay və sumqayıt çay belə çaylardandır. Bəs edilən çaylar necə qidan alınırlar? Vaxt geçsin. Vaxt getdi. Buyurun xeyyam. Mənim fikrimcə bu yağış sulardır. Deməli, yağış suları ilə qidalanan çaylar deyirsiniz. Bu çaylar isti və quraq dövrdə quruyur. Yağış suları ilə qidalanan çaylardır, düzdür. Və üçüncü sual coğrafiyadan. Naxçıvan İqtisadi Coğrafi rayonunun tərkibində Muxtar Respublikanın tabiliyində olan 3 şəhəri yerləşməsinə görə qərbdən şərqə doğru sıralayın. Vaxt getsin. Vaxt getdi. Beləliklə, cavabınız? Sədərək Ordubad Cufa. Sədərək Ordubad Cufa. Qəbul edeyim? Bəli. Qəbul etdim. Sədərək Ordubad Cufa. Sizcə, Muxtar Respublikanın tabiliyində olan ən böyük şəhər hansıdır? Cufa. Ən böyük şəhəri. Naxçıvandır. Naxçıvan şəhəri. Naxçıvan, Zülfa, Ordubad. Ba, bu üç, bu şəhər yerləşməsinə görə qərbdən şərqə sıralanır. Təəssüf. Təəssüf, Xəyyam. Sizə uğurlar arzulayırıq və keçirik final turumuza. Əziz tamaşaçılar, final turundayıq və final turumuzda iki iştirakçımız var. İlham Qurbanov, Altay Musayev. Əziz finalçılarımız, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun şərtləri, seçim turumuzun şərtləri ilə eynidir. Final sualı səsləndiriləcək və zil səsi səsləndiriləcək. Ondan sonra siz düymələrə basacaqsınız və kimin işıqı birinci yansısa o cavab verəcək. Hazırsınız? Sual belədir. 1929-cu ildə Xəzər dənizinin sahilində yaradılmış bu qoruqda köçəri, su, bataqlıq və çöl quşları qorunur. Ərazisi və ətrafı su, bataqlıq və yarım səhra bitkiləri ilə zəngindir. Qoruq 1976-cı ildə UNESCO-nun siyahısına əsasən su quşlarının yaşama yerləri kimi beynəlxalq əhəmiyyətli olan sulu bataqlıq yerlər haqqında konvensiyanın su bataqlıq regionunun biri kimi daxil edilmişdir. Respublikamızda olan qoruqların sahəsinə görə ən böyüyü olan bu qoruq hansıdır? Vaxt getdi. İlham Qurbanov. İlham, buyurun. Qızılağız dövlət qoruğu. Yasaqlı. Qızılağız. Qızılağız? Qızılağız dövlət təbiət qoruğu. Altay, siz də cəhd elədiniz. Qızılağac. Sizin də versiyanız Qızılağac idi. Nə deyim? Bu final turumuzda və seçim turumuzda bilikdən əlavə çeviklik də çox vacib bir amildir, vacib bir faktordur. Və kim daha çevik oldu, o da cavab verməyə şans qazanır. İlham, siz daha çevik oldunuz. Bu Qızılağac dövlət təbiət qoruğudur, bəli. Əziz tamaşaçılar, beləliklə, bugünkü yarışmamızın qalibi İlham Qurbanovdur. İlham, buyurun. İlham, sizi təbrik edirik. Bugünkü yarışmamızın qalibisiniz və böyük məmnuniyyətlə hədiyələriniz haqqında da mən məlumat verim sizə. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibi Gənclər və İdman Nazirliyinin diplomudur sizindir və Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur, o da sizindir. Və ürək sözləriniz yəqin ki var. Buyurun.
Mənim bu verilişdə qələbə qazanmam üçün ən birinci valideynlərimə xüsusi minnətdarlığımı bildirirəm. Sonra mənim üzərimdə əmək olan müəllimlərə və bütün hamıya özdən təşəkkürümü bildirirəm. Bu verilişin ərsəyə gətirilməsində hər bir rol olan təşkilata minnətdarım. Biz də sizi təbrik edirik və uğurlar arzulayırıq. Bu da bugünkü verilişimizin sonu, istəkli televiziya tamaşaçılarımız. Dahi nağıllar ustası Hans Christian Andersen zamanında belə bir cümlə işlədi. O deyib, heç bir şey əl çatmaz dərəcədə yüksəkdə deyil. Yetər ki, insan onu ürəkdən istəsin. Əziz gənclər, arzularınız, xəyallarınızı əl çatmaza çevirməyin. Əksinə, onlar sizə nə qədər uzaq görünsə belə, bilin ki, istək və çalışqanlığınız sizi onlara çatdıracaq. Yolunuz açıq olsun. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.